Hər vaxtınız xeyr, xoş gördük sizi. Bugün sizinlə süd çörəyi bişiririk. Baxın, indi kəsirəm. Görün, belə süd çörəyi xoşunuza gəlir ya yox. Sap sarı, basanda da pambıq kimi qalxır, enir. Hə, deyərsiniz ki, əsl süd çörəyi belə yumuşaq olmalı deyil. Amma hərənin zövqü ayrıdır. Mən yumuşağını xoşlayıram. Siz xoşlamırsınızsa, eyni hərəkətləri eləyəcəksiniz. Lakin, yarım stəkan unu əlavə eləyəcəksiniz. Yəni ki, artıracaqsınız. Unu qabımıza tökürəm, qabaqcadan istədilmiş mayanı, yağı, yumurtanı, bir çimdik duz və bir çimdik vanilin əlavə edirəm, bir azacıq ətirli olsun deyənə və salam, qoyuram, yoğrulur. Bunu əlinizlə də yoğura bilərsiniz. Ondan sonra masanın üstünə keçirin və yaxşıca unla bunu yoğurun. Yenə də əgər siz biraz bərk istəyirsinizsə, elə bulka kimi yumuşaq xoşlamırsınızsa, onda masanın üstündə yarım stəkan unla bunu qəşəyicə yoğuracaqsınız. Onda süd çörəyiniz bir azacıq bərk alınacaq. Bərk deyəndə ki, yəqin siz xoşlayan kimi. Və xəmirimizi qoyuruq qabın içinə, qalsın, mayalansın. Sözün düzü, süd çörəyini əslində əvvəllər acıtma xəmirlə eləyirdilər. 4-5 saat qabaqcadan acıtmasını eləyirdik, sonra isə xəmiri yoğururduq. O da qalırdı 1-2 saat hələ yer mayası alırdı. Yer mayası deyəndə ki, mayalanırdı, daha sonra da yer mayasına qoyurduq. İndi bu biraz tez olur. Bir saat keçdi, xəmirim mayalandı və indi onu masanın üstündə kündələrə ayıracaq. Əgər xəmiriniz qalxıbsa, böyüksə 2-3 dəfə, onu təzədən basıb qoya bilərsiniz bir yarım saatdə qalsın. Onda daha da havalı olacaq, daha da yumuşaq olacaq. Mən isə elə bir dəfədən götürdüm və indi qırağlarından yığaraq xəmiri içinə basıram. Fikir verin, bu içinə basma söhbətini çox öyrənmək lazımdır. Videoda əlbəttə ki, mən az göstərdim. Haradasa bir 2 dəqiqəyə yaxın onu o cürə deməli, yoğurursunuz. Daha sonra kündələrə ayırıram. Mən 4 yerə ayırdım. Bunun birini indi sizə göstərəcəm necə eləyirəm. Kündələrinizi qəşəcə yumurlayırsınız. Daha sonra uzadırsınız elə bil ki, onu. Uzadıb əlinizlə üstündən basırıq. Ürəyimiz istəyən formanı eləyirik. Bəziləriniz onu girdə eləyir, bəziləriniz uzun eləyir. Və qoyacağım, bişirəcəyim qabın üstünə. Demək olar ki, o dəqiqə ya deməli 3-4 dənədirsə, birini qoyursunuz qabın üstünə, obursun isə qoyursunuz dəsmalın arasına, amma dəsmala çoxlu un tökürsünüz. Və yığırsınız ora kündələrinizi hazır halda. Hazır olanda sonra belə götürürsünüz, qoyursunuz bişirmə qabınızın üstünə. Üzərinə kimi yumurta çəkər, kimi zəfəranlı su çəkər, kimi zəfəranlı süd çəkər. Yenə də istəyinizə bağlıdır. Uşaqlar üçün eləyəndə mən üstünə şirin su çəkirəm. Özüm üçün eləyəndə təkcə zəfəranlı su çəkirəm. Yəni, hərənin istəyinə görə üstünə bir şey çəkilə bilər və çəngəllə cızıqlar atıram belə və bıçaqla bir-iki yerindən çərtə də bilərsiniz. Qoyuruq qalsın. İndi bu yer mayası almalıdır. Yer mayasını haradasa bir 20-30 dəqiqə alır və artıq fikir versəniz, onun üstü biraz quruya da bilər. Yenə də üstünə bir şey çəkərsiniz. Qurumayıbsa elə qoyursunuz sobaya. Sobamız 100-190-200 dərəcədir. Bişmə vaxtı isə 20 dəqiqədir, 25 dəqiqədir. Mən üzərinə ya xaş-xaş, ya da ki susam səpirəm burada, küncüt səpirəm və qəşəncə qızarana qədər bişirirəm. Bu uşaqlar üçün pişirdiyimdir, üstünə
şirin su çəkmişdim ki, həm qırmızı olsun, həm şirin olsun. Çünki içinin şirinliyi azdır. İçində şirinliyi o qədər xəmirə 3 xörək qaşığı da cəmi mayaya qoymuşduq, 2 xörək qaşığı. O da dolu yox. Üstündən elə bir silmişdik qaşığı və üçüncü dolu qaşığı idi. Bir də onun əvvəlində kəsib göstərdim, yenə də kəsirəm. Görürsüz, sabaha qalanda da yumuşaq olur, obursu günə qalanda da yumuşaq olur, amma ki, qalsa da, o da var. Alt üst qəşəcə bişir. Xoşunuz gəldisə paylaşın. Balalarınız üçün bişirin, özləri ilə məktəbə verə bilərsiniz. Gəzməyə gedirlər, çantalarına qoya bilərsiniz. Xoş olsun indidən bişirənlər üçün. Videonu paylaşın, like edin, yenə də gəlin, sizi həmişə gözləyirəm. Abunə olmayanlar abunə olsun və zəng işarəsinə bassın. Hələlik bu qədər. Videoya baxdığınız üçün təşəkkür edirəm. Xudahafiz.